Hazırda ölkə ərazisində küləkli hava şəraiti davam edir. Şimal-qərbdən ölkə ərazisinə daxil olan soyuq hava küllələri nəticəsində dekabrın 28-i gecə saatlarından başlayaraq hava şəraiti kəskin dəyişib. Güclü şimal-qərb küləyi əsir. Unikal xəbər verir ki, bu sözləri Milli Hidrometeorologiya Xidmətinin Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova deyib. Onun sözlərinə görə küləyin maksimal sürəti bəzi bölgələrdə 23, Bakıda və Abşeron yarımadasında isə 25-28 metr/saniyəyə çatır. Dekabrın 28-i axşamdan 29-u səhərə qədər yarımadanın bəzi yerlərində fasilələrlə yağıntı olacağı ehtimalı var. Güclü külək gün ərzində davam edəcək. Küləyin maksimal sürəti bəzi yerlərdə 28-33 metr/saniyəyə çatacaq. Axşam saatlarından etibarən külək tədricən zəifləyəcək. Güclü külək zamanı yüngül konstruksiyalı və müvəqqət tikirlərin, eləcə də hündür ağacların altında dayanmaq məsləhət görülmür, deyə Gülşad Məmmədova bildirib.